Azərbaycan ordusunun iki hərbçisi Laçında minaya düşüb. Bu barədə Qubadlı Hərbi Prokurorluğundan məlumat verilib. Müdafiə Nazirliyinin hərbi qulluqçuları Vüqar Süleymanovun avqustun 20-sində, Heydər Gülmalıyevin isə avqustun 21-də işğaldan azad olunmuş Laçın rayonunun ərazisində minaya düşmələri nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri almaları ilə bağlı Qubadlı Hərbi Prokurorluğunda araşdırma aparılır deyə məlumatda bildirilib.